Bayrağının Afurca kəndidir gəldiyimiz yer. Dağların başında dumanlar var, dağların başında. Çox mənzərəli bir yerdir, yəni ailəvi istirahat mərkəzindəyik. Adı da Afurca olmalıdır, ailəvi istirahat mərkəzində. Gəzməyə də ya gözəl bir yer. Hər birinizə xoş istirahatlar arzu edirəm. Yəni, Afurca, ola bilsin restoran adı Afurcadır yəni. Sizlərin yolunu gözləyir. Belə dağ havasıdır, möhtəşəm dağ havasıdır. Dəniz səviyyəsindən hündür deyib, bilmirəm nə qədər hündür deyib, amma yəni hündür deyib dəniz səviyyəsindən. Dağların başı tamamilə qardır. Qar yox, dağların başında duman var. Belə yaşıllıq mənzərəli bir yerdir. Kəndlər var, burada kəndlərin adını bilmirəm. Mən yəni bir neçə dəfə gəlmişəm Qubaya, amma bu hissəyə gəlməmişdim. Mən xoş istirahatlar arzu edirəm hər birinizə. Çox gözəl bir yerdir, yəni. Var burada, hər bir ağacın önündən var burada. Gözəl bir yerdir. Başqa bir yerlərdə var, indi oralardan da gedəcək etəm. Quba rayonu, xatırladım ki, Quba rayonu Afurca kəndi, Afurca şəlaləsi yaxınlığındayıq. Afurca şəlaləsi də qabaqdan götürür, mən bəyi qabaqdan götürür, dağın üstündə. Nə qədər gözəlliyi var. O dağın mənzərəsi var. Dağın gözəl mənzərəsi var. İndi gedirik də Afurca şəlaləsinin üstündən gedirik. Hala gedirik bilmirəm, ama gedirik. Yəni, inşallah ki, yaxşı bulur. Ailəvi istirahat mərkəzi var. Bu dəndə yeni ailəvi istirahat mərkəzi var. Adım bilmədilər. Sahil olmalıdır, yəsən adım. Gözəl bir yer. Yəni, gəlməyə dəyər də belə gözəl bir mənzərli yerə. Burada çay daşdadır. Buradan da Afurca şəlaləsi axır. Afurca şəlaləsinin bir qoludur. Onlar da mənzərli bir yerlərdir. Dağın mənzirəsi, o qədər gözəl dağın mənzirəsi. O qədər gözəl dağın mənzirəsi. Yəni, həm də safalı, saf qulaqlar var, yəni. Yaşıl, meşəli, ailəvi istirahat üçün çox gözəl bir yer. İrəliyiriz, suyun qırağına irəliyiriz. Gözəl, gözəl, o mənzirəsi yəni. Burada deyəsən kirayə evlər zatlar da var. Bu da körpüdür, gözəl bir dənə körpüdür. Gedirə bilmirəm, amma gedirik. Burada
Bizim şəxsiyyət hara getdi bilmirəm. Bu da Afonso şəlaləsidir. Getdik görək nə olur. Bu da gözəl bilən bir yerdir. Dağın gözəlliyi, nə bilim, adamı heyran edir, dağın gözəlliyi. Hündürlüyü tutmuşam, gedirəm. Durun, tutuyor mu? Hündürlüyü tutun ya. Çekil. Evakatörü güzel aldı. Bu da işaret. Dağın benzerliyi edelim. Çox mənzərəli belə, gözəl bir yerdir, yəni ailəvi istirahat eləməyə çox gözəl bir yer. Yəni, əzizlədilər, sizlər üçün çəkdim. Ümidvaram ki, bəyənərsiniz. İnşallah gözəl bir rəyamlara da gecəm. Gözəl bir dənə yaşıllıq var burada. Gözəl bir dənə burada yol var burada. Sıldırım. Sıldırım qaya var qabaqda. Burada meşəlidir. Qəşəy məşəlilər var. Nə bilim, adam gəzdi də gətir. Gözəl mənzərdir, görməyəm. Yüksək dağ sildirim, sıldırımlı bir dağdır burada yüksək. Çox hündürdür yəni, həqiqətən çox hündürdür. Hündürlüyü nə fikir məsəz ağaçlar. Mən şəlalə qaldım. Bunun yanından şəlalə keçir, dağdan dəyək. Yox hündürdə evlər çıxdı da. Yaşayış evlər çıxdı. Kirayə evlər də olmalıdır burada.